Vətəndaş məmurdan asılı olmalı deyil. Vətəndaş yaxşı məmurdan, ədalətli məmurdan asılı olmalı deyil. Məmurun borcu, vəzifəsi olmalıdır. Əksinə, məmur vətəndaşın asılı olmalıdır. Və ona görə asılı olmalıdır ki, onu vətəndaş seçir. Və məsələn, elə demokratik ölkələrdə, Azərbaycan qanunları da düzdür. Yerli özünü idarə etmə sistemi çox belə əcaib şəkildə bir sistem Azərbaycanda kəşf olunubdur. Şəhərlərin merləri yoxdur, rayonların bələdiyələri yoxdur, hətta Bakı bələdiyəsi mövcud deyil. Yəni belə bir qəribə bir sistem kəşf olunub. Hətta Sovet dövründə olan yerli özünü idarə etmə sistemindən də bərbad bir sistem seçilib. Bu bələdiyələrin də heç bir səlahiyyəti yoxdur və onlar hansısa bir məsələlərlə əlaqədar əslində rayon ictimaiyyətinə, rayonda olan proseslərə nəzarət etmək imkanlarına malik deyillər. Ona görə məmurların əhval-ruhiyyəsindən və məmura verilən tapşırıqlardan asılı olaraq regionlar idarə olunur. Halbuki bunlar qanunlarla idarə olunmalıdır. Yəni o məmurun ədalətinə əsaslanmamalıdır. Yəni məmur o qanuna əsasən fəaliyyət göstərmək məcburiyyəti qarşısında olmalıdır və seçicidən asılı olmalıdır. Yəni ona görə bu sistem mövcuddur və bütün dünyada yerli özünü idarə etmə sistemi bu şəkildə qurulub və bu tipli dəyişikliklər, məsələn, İmişli icra hakimiyyəti başçısı həbs edildi, başqa icra başçıları həbs olundu, yenə də həbs oluna bilər, həbslər davam edə bilər. Ancaq mahiyyətcə, əgər yerli özünü idarə etmə sistemi tətbiq olunmasa və yerli rəhbərlər seçki yolu ilə müəyyənləşməsə, şəhərlərin merləri seçilməsə, yəni bütün ölkədə idarəçilik sistemi dəyişməsə, təbii ki, bunların cəmiyyət üçün həll edici əhəmiyyəti olmayacaq.